saxtakar bu dövlət məmurlarıdır ki, cəmaatın başını oynasır, cəmaatı dövlətimizə qarşı qaldıranlardır. İmişli rayonunda yaşayan ikinci qrup əlil Əhməd Məmmədov sosial yardım ala bilməməsindən şikayət edir. O bildirir ki, müraciət etdiyi İmişli rayon Əmək və Əhalinin Sosial Müdafiəsi Şöbəsi ona sosial yardım vermir və şöbənin İntiqam adlı əməkdaşı səbəb kimi şikayətçinin həyat yoldaşının adına əmlakın olduğunu bildirir. Dəfələrlə İmişli rayon icra başçısından kömək aldığını bildirən şikayətçi deyir ki, əmək qabiliyyətinin olmaması üzündən işləyə bilmir və artıq icra başçısından kömək istəməyə utanır. Mən ünvanı sosial yardım alıram. Keçən komissiyada bizə 270 manat təyin eləmişdilər. Ondan sonra ikinci komissiyada 145 manat təyin elədilər. Hər yerə müraciət elədim. Deyirəm, nə səbəbdən axı o 145 manat, o səbəbini mənə göstər. Evim yox, eşim yox, əmlakım yox. Bəs devlet prezidentimiz belə deyir. Sosial naziri, o bax, keçmiş naziri idi, belə deyir, siz belə. Axırda Sabezin müdürü deyir ki, televiziya çox fikir vermir. Kollegiyada nazir çox şey deyir. Ancaq faktiki bizə tapışırıq deyir ki, 150 manatın artıq heç kəsə ünvanlı yardım kəsilməsin. Qaldıq belə, dedik cəhənnəm. Bu ilin oktyabr ayında bu müddətimiz bitdi. Təzədən müraciət elədik ki, təzədən ünvanlı sosial yardım alaq. Bu səbəb də bizə imtina gəlir. Səbəb göstərirlər ki, bəs yoldaşının adına əmlak var. Yoldaşının adına əmlak 10 gün bundan qalıq İmişli rayon məhkəməsi ata mülkünü buna vərəsə kimi onu təyin edirdi. Hələ icra vərəqəsi qurdu, icraatları o ələm yerinə yetirilməyib. Dedim, bəs biz nə eləməliyik? Dedim, təzədə müfadə edirlər. Sosial müdafiəsi fondunda bu ümumi ünvanı sosial yardıma baxan şöbənin müdürünlə danışmışam, telefon əlaqəsi saxlamışam. O mənə bildirib ki, yaşadığın yerdən, faktiki yaşadığın yerdən müraciət eləməlisən. İmişli rayon sosial fondunun şöbəsinin rəisi İntiqam müəllim deyir ki, sən Bakı qeydiyyatındasan, mümkündür, sən Bakıdan müraciət eləməlisən. Deyirəm, ay müəllim, biz Bakıda inzibati binəyə qeydiyyatlar. Ondan da əlavə. Bəs nazirlik deyir ki, sən faktiki harada yaşayacaq, oradan müraciət eləməlisən. Deyir, mümkün olan şeydir. Rayon başçısının qəbuluna getdik. Sağ olsun, dinlədi bizə. Dəfələrlə bizə kömək edib də adam. İşləmirəm, səhətim imkan verir. Mən əmək qabiliyyətsiz ikinci qrup əlilər. Uşaqların anası da uşaqlı körpədir. O da işləyə bilmir. Mənim yanımda qoyub gedə bilmir. Epilepsikam, yıxıldığım uşaqlar qalacaqlar belə. Mənim bu ünvanlı sosial yardımı dəqiq təyin eləsinlər. Bir də yubatmasınlar. Nəyə görə imtina gəlib daxil? Mən bilirəm ki, mən yaxınlaşsam icra hakimiyyətinə, boynumu püşür desəm, insanlar var, elə birinci William müəllim, mənə köməkli eləsin. Hatta nə qədər olasın? Niyə axı mən gedib boynumu püşür yavrular? Devlet bunu mənə təyin edir. Bunu versinlər mənə. Bax, ay intiqam var. Devlet təyin elədiyini verin mənə. Artıq istəmirəm. Xahiş edirəm. Devlet nə verirsə də, nə mənə qanunu düşürsə də, yalnız onu istəyirəm. Öz qanunu devletin verdiyim mənə. Başqa heç bir, mənim heç kimdən nə şikayətim var, nə bir şey. Bir bu, saxtakar bu devlet məmurlardır ki, cəmaatın başını oynasır. Cəmaatı devlətimizə qarşı qaldıranlar dənlardır. Mən gördüyümü deməliyim. Nəyə görə mən qoxumalıyam? Kimdənsə də bu sosial fondun şöbə müdürüdür, bu sosial fondun müdürüdür. Mən Allahımdan başqa, bizə qanundan başqa eşimdən qoxumuram. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq.